Ağayev Mamverdi Şahverdi oğlu Ovçuverə, Biləsuvar rayon Ovçuverə kənd sakini. Mamverdi müəllim, bu nə problemdir? Yəni bu günləri nə çətinlik üzərənçisin? Mənim bacım Qiyasova Gülxaz Şahverdi qızı 57 təvəllüddür. Gedib rayon mərkəzi xəstəxanasına özü müayinə elətdirmək. Xoşbaxt Ağayev ona deyib, sənə pensiya düzəldəcəm, 3000 pul verərsən. Neçənci ildə olub bu? 2012-ci ilin 7-ci ayında. Ona savadsız olduğundan istifadə edib, təsirsiz olduğundan istifadə edib, ondan 3000 manat pul alıb, 6 aydan saxta xəstəxanada yazıb, özü də xəstədir, ürək çatışmamazlığı. Deyib, gedərsən tibbi sosial ekspert komissiyasında örgədib, deyərsən, sol qolum ağrıyır, qıçım şişir, qışlarım şişir, ürəyim göynəyir, yanır, belə, təngə nəfəs oluram. Və indi hal-hazırda nə problem yaranır? İndi saxta sənəd verib, indi deyək, tibbi sosial komissiyanın sədri keçib. O sənəd saxta sənəddir də? Bəli, bəli. O, Xoşbəxt Ağayev da veribdir. Bəli, indi deyək, saxtadır sənədin. Siz ərzədə qeyd eləmişdiniz ki, bizə göndərdiniz şikayət məktubunda, demək, orada Xoşbəxt xanım təzədən komissiyadan keçmək üçün, demək, bəli, təzədən mənə pul istəyir. Xəbər göndərib, 1000 manatda geçsin, komissiyadan keçirdim, sənəti düzəldim. Mən də deyib, pulum yoxdur. Bu məsələ ilə bağlı hansı qurumlara, hansı təşkilatlara? Bu məsələ ilə bağlı Prezident İlham Əliyevə teleqrama vurmuşam, məktub göndərmişəm, Mehriban xanıma göndərmişəm, Nazir Səlim Müslümova, bu baş prokurora göndərmişəm. Nə cavablar gəlib? Hələ cavab gəlməyib. Korrupsiya qarşı mübarizə idarəsinə göndərmişəm, Səhiyyə Nazirliyinə göndərmişəm. Siz orada sonra qeyd eləmişsiniz şikayət məktubunda ki, biz Xoşbəxt xanıma deyəndə ki, biz Səlim Müslümova müraciət edirik, o deyib ki, gedin hara müraciət edirsiniz? Yox, mənə neçə dəfə adam göndərib, eləmə, sənət vəlli elədim, mən də demişəm, saxta sənət mənə lazım. Yəni orada qeyd eləmişsiniz ki, biz demişik ki, nazirə müraciət edəcək, o da deyib ki, sizə cavab vermiş, hara ürəyiz istəyir müraciət edəcək. Bəli, bəli. Necə olub, nətər olub ki? Getmişdim yanına, bacımı da aparmışdım, dedim, müraciət edəcək nazirliklərə, Səlim Müslümovu, dedi, hara müraciət edirsən, gedilə. Oldu, çox sağ olun. Batırdım bu işimlə, öz problemimlə barədə. Yəni, zəng eləyib, KP-yə məni aparıblar. Polis aparıb da sizi? Bəli, polis. O da KP-dən zəng eləyiblər rəisə, rəis apartdırıb məni. Səbəb nədir? Mən teleqram yazvırdığıma görə. Şikayət edib. Xoşbəxtdən şikayət etdiyimə görə. Oldu. Biləsuvar rayon sakini Mahmudov Gülağa Sərrafoğlu. Gülağa müəllim, bu problemimiz nədən ibarətdir? Problemimiz oldu ki, Cənab Prezident Səlim Müslümovu nazir təyin elədi. Səlim Müslümov televizorda çıxışında bildirdi ki, Cənab Prezident məni təyin edib, şəffaflığı bərpa etməkdən ötürü. Mən də bir Azərbaycan Respublikanın vətəndaşı kimi, prezidenti sevib dəstəkləyən adam kimi ona alqış elədim Səlim Müslümovun deməyinə. Sonradan biz eşidəndə Xoşbəxt Ağayevanı 30 nömrə SK təyin, baş həkim təyin ediblər. Bizdə, nə bilim, belə də çox pis oyandı da. Ona görə, əgər bu şəffaflığı bərpa eləyəcəklərsə, bu araşdırırdılar bu Xoşbəxt Ağayeva kimdir? Xoşbəxt Ağayeva saxtakar, rüşvətxor, korrupsiyonerin biridir. Buna bariz nümunə də mənə verdiyi xəstəlik epiqrizi. Güya mən kəskin asma xəstəsiyəm. Güya mən xəstəxanada yatmışam, amma nə xəstəxanada yatmamışam, nə də mənim asma xəstəliyim yoxdur. 1500 manat da məndən pul alıb.
Bu günə kimi məni girinci eləyib. Bu gün sabah. Bir dəqiqə təyin olunandan sonra dedim sən cənab Səlim Müslümova telegrama vurmuşam. Dedi get hara istəyirsən. Hara xətrini də ora vur telegramanı. Məni təyin eləyənlər mənim arxamda durub. Bəli, xoşbəxt Azərbaycan Respublikasının büdcənin Biləsuvarın pensiyalarının 20%-in o saxtakarlıqla təyin edib. Məni kimin minlərlə adam var. Bu yaxınlarda xahiş edirəm sizdən 88 dənə təzə təsdiq olunub gəlmiş sənədlər var. Onun 50-si 60-ı onundur. Xahiş edirəm araşdırın. Və məndə Xoşbəxt Ağayevanın saxta verdiyi adamların adı var. Nə qədər adamlara, sağlam adamlara saxta pensiya düzəldi. Bunu verə bilirəm o adamların adlarını. Bu üzr istəyirəm, o şikayət məktubunda göstərmişsiniz ki, bizə göndərdiniz məktubda ki, bəs Xoşbəxt Ağayevanın həyat yoldaşı da orada makler kimi, dəlal kimi çalışır. Maklerdir, özü laf belə pis maklerdir. Elə Xoşbəxt Ağayeva özü də makleridir, pensiya makleri. Əri də indi ona buna hədə qorxu gəlir, tutturacaq, nə qayracaq. Şeyin tələb eləyən də, məsələn, haqqın tələb eləyən adam deyir, tutturacaq, kimə çatır, qorxu gəlir, onun üstünə adam salır, bunun üstünə adam salır, hədə qorxu ilə. Onun həyat yoldaşı nə işlə məşğuldur? Heç bir işlə məşğul deyil, heç bir iş, ancaq dəllallıqla məşğuldur. Bir dənə söz deyə bilərəm ki, Xoşbəxt Ağayeva adi həkimdir, uzağı 200 manat əmək haqqı alır, əri də heç bir yerdə işləmir. Lexus maşını alıb, 06-sı var. Qapısında bir dənə dükan tikdirib. İndi də hal-hazırda Heydər Əliyev prospektində 10 otaqdan ibarət mağaza tikdirir. Hansı vəsaitlə tikdirir onu? Mən xahiş edirəm, bütün yuxarı instansiyalardan və sizdən yoxlansın onun verdiyi sənədlər. Büdcəyə vurulan ziyan, hökumətə vurulan ziyan onun tərəfindən ödənilsin və məsuliyyətə cəlb olunsun o adam. Siz yəni bu sənədin saxta olduğunu iddia edirsiniz də, yəni bundan sonra tələbiniz varmı ki, pensiya alasınız? Xeyr, mən o saxta olduğuna görə mənə lazım deyil o pensiya. Mən onu alsaydım, mən neçə vaxtdır girinci eləyir, bugün düzəldəcəm, keçirdəcəm, çiçəkdən, sabah keçirdəcəm. Və orada bir şey, üzr istəyirəm Gülağ, mən qeyd etmişsiniz ki, bunun müqabilində yenidən pul istəyir. Bu, nə məbləğdə pul istəyir sizdən, nə qədər pul istəyir? Vallahi, yenidən pul istəyir deyəndə, o hamı bilir, deyir ki, mən bura təyin olunmuşam, 1000 manat, 500 manat, kimə necə gəldi, elə deyir.